Son illərdə insanlar arasında psixoloqlara inam artıb. Bu vətəndaşlar arasında aparılan maarifləndirmə işləri və pasientlərə göstərilən psixoloji yardımların effektivliyi ilə əlaqələndirilir. Psixoloqlara müraciətlərin artması eyni zamanda maarifləndirmə və insanların psixoloq yardımlarına inamlarının artması ilə əlaqəlidir. Müraciətlər müxtəlifdir. Ailə daxili münasibətlərində problem olan insanlar, gündəlik yaşam tərzində hər hansı bir çətinliklə yaşayan insanlar və yaxud da işində uğursuzluqlar qazanan insanlar bizə müraciət edirlər. Yeni tədris ilinin başlaması ilə əlaqədar məktəbdə adaptasiya problemi yaşayan uşaqlarımız, valideyn asılılığı yaşayan uşaqlarımız, məktəb qorxusu, fobiyası yaşayan uşaqlarımız da bizə müraciət edir. Bir neçə il əvvələ qədər insanlar psixoloqlara müraciət etməkdən utanırdılar. Amma son zamanlar psixologiyanın əhəmiyyətini, psixoloji yardımların üstünlüyünü dərk edən insanlar artıq müraciət etməyə başlayıblar. Və burada gördüyümüz insanlar da bir daha sübut edir ki, insanlar da artıq bu stereotip demək olar ki, qırılıb. Bu rəqəndə tamam düzəlib, çox sakitəş. Nəinki uşağım, mənim özümün də psixologiyasını düzəldim də. Psixologiyasında bir az gərginlik var idi. İki ayda gəlib psixologa, çox-çox irəliyib. Bizim özümüzə də, bəli, özümüzə də yaxşı təsir edir. Əvvəllər əsasən uşaqlar, yeniyetmələr daha çox psixoloji seanslardan yararlanırdısa, indi müraciət edənlər arasında böyüklər də var. Keçən ilə nisbətən bu il böyüklərin psixoloqa müraciətində xeyli artım var. Çünki biz özümüz də məktəblərdə, ictimai yerlərdə psixiatrlarla, psixoloqların fərqi, psixoloji yardımın, psixoloji məsləhətin mahiyyəti barədə yəni ümumi iclaslar keçiririk. Bunun nəticəsində də əhalinin psixoloqlara inamının artdığını özümüz də görürük. Mütəxəssislər deyir ki, bəzən insanlar psixoloqla, psixiatra səhv salırlar. Bu zaman onları düzgün istiqamətləndirmək lazımdır. Biz psixoloqlarla bir yerdə işləyirik. Ona görə də ki, biz onları səmtləşdiririk. Yəni, məsələn, bəzən uşaq pedaqoji baxımsızlıq olursa, biz onu mütləq psixoloqla məsləhət edirik və yaxud da psixoloqlar görür ki, aqressiv vəziyyət yarananda, belə bir vəziyyətdə psixiatrlara müraciət edirlər. Psixoloq dərman yazmır, ancaq söhbətlə onlara başa salır, müəyyən istiqamət verir. Ancaq psixiatrlar da mütləq tibbidir, dərmanlı yazırlar. Psixoloji yardımın effektivliyi və seansların sayı problemin ağırlığından həm də pasientin inamından asılıdır. Peşəkar psixoloqlara heç vaxt müraciət etməyənlər isə deyir ki, ehtiyac yarandığıda dəstəyi əsasən ailələrindən, doğmalarından alırlar. Mənim üçün psixoloq mənim anamdır. Həmişə mən pis olanda onun üstünə qaçıram, ondan məsləhət alırım. Mən də heç müraciət eləməmişəm. Pis də baxmıram yəni ki, belə şeylərə. Mən özüm eləməmişəm, amma yaxın qohumlardan, dostlardan eləyim, müraciət eləyən olub, yəni xeyrinə görüb. Probleminin olub-olmamasından asılı olmayaraq, hər bir insan psixoloqa müraciət edərsə, həm şəxsi həyatında, həm də iş həyatında bir addım irəlidə olar. Pərvanə Əliyeva, Elviz Nəsirli, Eldəniz Qurbanov, Lənkəran.